Bugün səhər saatlarından etibarən Quba və Qusarın dağlıq ərazilərinə qar yağıb. Qubanın Xınalıq, Qalaxudat və Qırıs kəndlərində 4-5 sm, Qusarın Laza kəndində isə 6 sm qar yağıntısı qeydə alınıb. Havanın hərarəti ötən günlə müqayisədə 8 dərəcə aşağı düşüb. Qar yağıntısı ilə əlaqədar avtomobil yollarında hərəkətdə çətinliklər qeydə alınmayıb. Bununla belə Quba-Xınalıq yolunda 5 saylı yol istismarı idarəsi tərəfindən növbətçi texnika yerləşdirilib. Qeyri-sabit hava şəraitinin sabah da davam edəcəyi bildirilir.